son vaxtlar ondan bu narkotik vasitələrdən istifadə edənlərin cins tərkibində də bir dəyişiklər müşahidə olunub. Əvvəllər daha çox kişilərdə bu müşahidə olunursa, məndə o statistik göstəricilər yoxdur, amma gördüklərimiz ona əsas verir ki, daha çox xanımlar da meyllənilir. Bunun bir səbəbi varmı? Bilirsiniz, xanımların narkotik alışverişi o da biraz spesifik bir prosesdir. Birinci, qadınlarda bu xəstəlik daha ağır keçir, kəskin və sürətlə gedir. Yəni orada şəxsiyyət dağılması, mənəviyyatın tez bir zamanda pozulması daha sürətlə müşahidə olunur. İkinci amil, qadınların narkotiklərə alışverişi daha çox asılı olur ətrafındakı çevrədən ünsiyyətdə olan insanlarla. Daha çox niyə bunu hüquq-mühafizə orqanları vaxtı ilə çox zaman qadınları hüquq-mühafizə orqanları aşkar edirdi? Ona görə ki, daha çox cinayət qruplarında olduğu zaman yəni onlar aşkar edirdilər. İkincisi, qadınlar kiminsə, ya yoldaşının, dostunun, ya bununla bir yerdə yaşayanın, yəni yaxın bir adamın təsiri altında narkotik otururdular, yəni aldatıcılıq yaranırdı. Çox bir zaman ər-arvad arasında əri narkotik aldatıcısı ola-ola qadın da yəni ya bundan bir mübarizə kimi, yəni elə ki, sən bunu eləyirsən, mən də eləyim. Yəni belə də bir səbəblər olur. Ya yenə deyirəm, cinayət qruplarında olan. Ona görə də bu çox zaman qadınlar daha çox kölgədə olur.